Ərdəbil əyalətinin Aslandüz şəhərinin Zeynəb Qızlar Məktəbində şagirdlər zəhərləniblər. Zəhərlənən 48 şagirdin xəstəxanaya yerləşdirildiyi bildirilir. Bundan əvvəl martın 1-də də Ərdəbil şəhərinin 9 məktəbində 400 şagird zəhərlənib. İranın bir neçə şəhərinin 50-dən çox məktəbində şagirdlərin şübhəli şəkildə zəhərlənmələrinə və məktəblərdə təhlükəsizliyin təmin edilməməsinə etiraz olaraq isə martın 6-sında kütləvi etirazlara çağırış edilib. İran Təhsil İşçiləri Həmkarlar İttifaqı Təşkilatlarının Koordinasiya Şurasının bəyanatında bildirilib ki, şagirdlərin kütləvi zəhərlənməsi ilə bağlı rəsmilərin, xüsusən də təhlükəsizlik qüvvələrinin mənalı susqunluğu heç bir şəkildə əsaslandırıla bilməz. Bəyanatda ölkədə mövcud olan ağır iqtisadi şərait, İran pulunun dəyərdən düşməsi, işçi və təqaüdçülərin hüquqlarının təmin olunmamasına da toxunulub. Bəyanat müəllifləri təhsil işçiləri ilə bərabər bütün vətəndaşların nümayişlərə qatılmasını istəyiblər.